Yeni salınan bu fındıq bağları ekoloji terrora məruz qalmış ərazilərdə elə ekoloji tarazlığın bərpasına xidmət etməklə yanaşı, həm də regionun iqtisadi inkişafına bir tövhədir. Xocavənddə fındıq bağlarının salınmasına 2021-ci ildən başlanılıb. Birinci mərhələdə rayonun Məmməddərə kənd ərazisində 80 hektar sahəyə fındıq tinkləri bastırılıb. Ötən ilin payızında isə fındıq bağları daha 97 hektar artırılıb. İntensiv bağların suvarılması da innovativ texnologiya ilə aparılır. Xocavənd rayonu ərazisində salınan yeni 3 fındıq bağına 2 nasos filtr stansiyası xidmət edir. Həmin stansiyalardan birinin içərisindəyik. Buradan bağda olan ağaçların suya olan tələbatı ödənilir, həm də ağaçlara lazım olan mineral gübrələr və dərman preparatları. Bax, bu gördüyünüz avadanlıq vasitəsilə suya qarışdırılır və bağdakı olan ağaçlara çatdırılır. Bağların salınmasından əvvəl torpaqdan nümunələr götürülüb. Laborator analizləri nəticələrinə əsasən əraziyə uyğun məhsuldar fındıq növləri seçilib. Hazırda bağlarda həm yerli, həm də xaricdən gətirilən fındıq tinkləri becərilir. Fındıq bağlarımız 3 ədəd su anbarı, 2 ədəd filtr stansiyası ilə təchiz edilmişdir. Fındıq ağaçlarının damla suvarma sistemləri ilə suvarılması həyata keçirilir. Hal-hazırda bu gördüyünüz bağlarımız alaq otlarından təmizlənib, suvarılma və gübrələmə işləri aparılır. Növbəti bağlarımızda fındıq topalarının alaq otlarından təmizlənməsi işləri davam etdirilir. Fındıq bağlarının salınması ilə 20-si daimi olmaqla 70-ə yaxın yeni iş yeri yaradılıb. Burada çalışanların hər biri işğaldan azad olunan ərazilərin bərpasına yardımcı olduqlarından bugünün qürurunu yaşayır. Mən fəxr edirəm ki, bizim bu azad olunmuş torpaqlarda çalışıram, işləyirəm. Şəhidlərimizin qanı bahasına azad olunmuş torpaqlarda işləmək fəxirdir. Qeyd edək ki, Xocavənd rayon Məmməddərə kəndi ərazisində daha 100 hektar fındıq bağının salınması planlaşdırılıb. Bunun üçün artıq ərazi də seçilib. Yeni tinklər payızda torpağa bastırılacaq. Elnur Tofiq, Elmin İspəndiyarov, Mümtaz Xəlilzadə, ATV Xəbər.